Bismillahirrahmanirrahim Bismillahirrahmanirrahim yassir, tüassir, alayni, sabri, amri, başlayan, ve bihî nestaîn Rabbis-ser velâ tu'assir sehlul 'aleynâ yâ rabbel âlemin Rabbishrah li sadri ve yessir li emri ve helul 'uqdatam min lisâni yefqahu kavlî Başlayan mehiban ve bağışlayan Allah'ın adıyla Yenidən bir daha sizi ilahi proqram verilişində xoş gördük. Uca Rəbbimizə sonsuz həmdələr, sənalar olsun ki, ömrümüzdən vəfaqılaraq yenidən bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın yeni bir günündə sizinlə bizi qarşılaşdırdı. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi artıq 20-ci verilişimizdir və 20-ci günümüzdür ki, sizinlə İlahi Rəhmat proqramında Ramazan söhbətlərində bir aradayıq. Və bu günlər keçən verilişlərimizdən bildiyiniz kimi, Qədir gecəsi ilə bağlı və bu gecələrdə baş verən hadisələrlə bağlı söhbətlər edirik. Bildiyimiz kimi Qədir gecəsində Qur'anın nazil olması və eyni zamanda mübarək Ramazan ayının 19-undan 20-sinə keçən gecəsi və Süb çağı İmam Əli əleyhissalamın da Kufə məscidində mihrabda məlum İbn Mülcəmən zərbəsi nəticəsində zərbələnib yaralandığı və Məhselə aldığı zərbə nəticəsində də şəhadətə qovuşması bəllidir. Məhselə bu hadisə peyğəmbərimizin Ramazan ayının gəlişi ilə bağlı xütbəsində də öz əksini tapıb peyğəmbərimiz Allahın salavat və salamı olsun ona və Paq ailəsinə xutbəni edir və xutbə edərkən insanlara ə, üzünü söyləyir, deyir, deyir. Və qala əmirul möminin Ali alayhissalam möminlərin əmiri deyir ki, fakuntu fakultu. Mən durdum ayağa və peyğəmbərə söylədim. Ya Rasulullah ما افصل الاعمال في هذا الشهر. Bu ayda ən fəzilətli əməl nədir? Bu söhbətlər mübarək Ramazan ayının gəlişi ilə bağlı Şərbən ayının son cümə xütbəsində peyğəmbərimizin çalamları idi bura qədər ki danışdıq və söhbət əsnasında İmam əleyhissalam ayağa qalxır fəqamtu və qult ayağa qalxaraq dedim ki ya rasulullah ma afsalul a'mal fi haza şəhr bu ayda ən fəzilətli əməl nədir fa qala ya abul həsən afsalul a'mal fi haza şəhr al-wara'u an maharimillah azza va jall bu ayda ən üstün əməl Allahın Cəlal və izzət sahibi olan Allahın haramlarından özünü qormasıdır. Gözünü naməhrəmləndən, qulağını qeybətdən, musivətən, dilini yalandan, bəhtdan, qeybətdən, fikirlərini suyi zənnidən, pis fikirdən, pis düşüncədən insanların haqqında olmayan nələr isə düşünməkdən özünü qorumaqdır. Bunları dedikdən sonra summa baqa Yəni peyğəmbərimiz çə buyurdu: "Allahın haramlarından çəkinmək, vərə, təqvalı pəhrəskar olmaq bu ayin ən üstün əməlidir." Söylədikdən sonra "Sümmə bəqa." Peyğəmbər sonra ağladı. Fəqultu ya Rasulullah, məyubkik. Mən soruşdum, dedim: "Ey Allahın rəsululu, səni ağladan nədir? Sənin ağlamağına səbəb nədir?" deyə فقال يا علي ابكى لمن يستحل من كفي هذا الشهر من ابكيرا اناكي بو ايدا انه حلال بلن و بشي غران تورادن كني بكا انت تسلي ربك يا علي الا بركي او اند سانك من سن ليم و سن يانديان و سن ده ربن نماز گلب دو اي دي اونلا ايرتبات داس Vaqtın bəəs əşkəl əvvəlin şəqiqü aqir naqətə samud fə darabəka darbətan əla qarnikə fə xadab minha lihiyatək Əmə oğlu Əli ya Əli sən namaz qılmağa məşğul olduğun halda yaranmışların ən bədbəxti və Samud qobunun dəvəsini öldürəndən qətlə yetirəndən də daha pis, şəqiq olan, bədbəxt olan birisi fadara bəkə zarbatan ala qarnik sənin baş nahiyəndən tam başının mərkəzindən bir zərbə endirər və o zərbə nəticəsində faha baba fəqadabə fə min halih yetək və sənin saqqalın qana boyanar Baxın əziz tamaşaçılar, Peyğəmbərimiz İmam Əli əleyhissalamın namaz üstə zərbətlənməsini söyləyir. Qala əmirul möminin əleyhissalam, möminlərin əmiri, ağası, bu anda faqultu ya rasulullah. Mən dedim, ey Allahın rəsulu, və zalikə fi salamətin min dini. Dey görüm həmin anda mən dinimdə salamat olacammı? Yəni Mən həmin anda öz dinimdə olacağam mı? Faqala fi salamətim min dinik. Buyurdu: "Bəli, ya Əli, sən o anda öz dinində salim olanlardan olacaqsan." Baxın, əziz tamaşaçılar, həmin anda məni kim vuracaq, hadisə necə olacaq, nə vaxt baş verəcək deyə soruşmur. Həmin anda mən dinimdə salim olacağam mı deyə İnsanın axıranı çox mühümdür. Və İmam Əleyhissalam Əl son ana vel aqibətül-muttəqīn o son aqibət təbii ki, pəhrizkarlara aiddir. Aqbətin sonluğu Allaha təqvalı olanlar, Allahın haramlarından özünü qoruyanlara aiddir. Sümma qala ya Ali və peyğəmbərimiz İmam Əleyhəssalamın Əl şəhənində və vəsfində üzünü səhabələrə tutaraq bu çalanları söylədi. Ya Əli, mən qətələkə faqad qatalani. Hər kəs səni öldürsə, sanki məni öldürüb. Səni qətlə yetirən məni qətlə yetirib. Uman abğada kə faqad abğabani. Hər kəs sənə buğz edərsə, kim ki sənə qəzəblə, hirslə, əsəblə davranarsa sanki sənə etdiyini mənə etmiş. Wa men sabbeka faqad sabbani. Kim sənə nālayiq ifadə işlədərsə, xoşa gəlməz sözlər işlədərsə, sanki o sözləri mənə deyib. Li'annaka minni ka nafsi. Çünki sən mənim özümsən, mənim canımsan və hətta tarixdə var müharibələrin birindən qayıdanda Əmras Allah bütün o hilecirlərə, zalımlara lənət etsin. Fitnə salmaq üçün ya Resulullah, bu döyüşdə İslam ordusu içərisində hansı səhabə daha şücaətli, daha qəhrəmancasına vuruşdu deyə soruşur. Peyğəmbərimiz sallallahu bir neçə səhabənin adını çəkir. Bu əmras Eynə Aliyun, Eynə İsmu Ali. Baş Əli harda qaldı? Əlinin adı, necə oldu? Heç onu çəkmədin. Fältəfətə ilā əsḥābi. Peyğəmbər bir sağına, soluna, ətrafda olanlara baxdı. Burda Hazə. Yes, alūni anin nafs. Dirsən mənə dedin ki, hansı səhabə? Əli mənə səhabə yox, Əli mənə candır, mənim canımdır deyə Hədisi Şərifdə də li'enneke minni kenebsi ya Ali, sən mənə mənim canım təkisən, mənim özümsən, mənim canımsan, ruhuka min ruhi, sənin ruhun mənim ruhumlandı. Vatinateke min tinati, sənin torpağın yaradılışın mənim yaradılışımdandı. Çünki peyğəmbərimiz buyurardı ki, biz bir nurdan xalq olmuşuq. Bu ümmətin atası Mən və Ali, Ana və Aliun abawa hazihi l-umma. -ümmə. Bu ümmətin atalarıyıq, mənəvi. İnallaha tabaaraka ve taala xalaqani ve iyake. Wastafani ve iyake, w'хтаarani lin-nubuwah w'хтаarake lil-imamah. Allah bizi bir nurdan xalq edib, məni və səni seçərək, məni peyğəmbərliyə, səni də imamlığa. Fəmən ən kərə imamə təkə faqat ən kərə nübvvəti sənin imamətü inkar eliyən, sənin imamətü danan mənim nübvvətimi danmış inkar etmiş. Ya Ali, enta vasiyyü abu wuldi və zəwjatubnəti və xalifəti ala umməti fi hayəti və ba'də məməti. Ya Ali, sən mənim vəsimsən məndən sonra Mənim davamçılımsan, mənim balalarımın atası, qızımın zövci, həyat yoldaşısan və mənim həm həyatımda, həm də məndən sonra ümmətin xəlifəsisən, deyə. Əmrüke əmrī, sənin əmrün mənim əmrim, və nəhyuke nəhyi, sənin qadağan çəkindirmə mənim qadağan çəkindirməm uksimu bil ladhi ba'asani bin nubuwah wa ja'alani khayral bariyyah innaka la hujjatullah ala khalqihi wa aminihi ala sirrihi wa khalifatuhi ala ibadihi ya ali andola o varlığa ki meni peyğəmbər olaraq məbūs etmiş yəni yenilməz quvvət qudrət sahibi olan Rəhman və Rəhim Allahı andıçır Andola o varlığa ki məni peyğəmbər olaraq məbūs etmiş və məni yaradılışın ən üstünü qərar vermiş. Va ja'alani khayrəl bariyye və yaradılışın ən üstünü kimi məni qərar vermiş. İnneke la hujjatullahi ala xalqih. Sən yer üzərində insanların höccətisən. Allahın yaratdığı bəndələrin höccətisən və xalifətuhu ala ibadetihi, fə bəndələrinin də xəlifəsisən. Əziz tamaşaçılar, peyğəmbərimizin alayihissalam Əl haqqında bu qədər açıq və net olaraq onun vəsiflərini söylədik halda, amma bu ümmət belə bir şəxsiyyətin tədrinini bilmədi samanında verilən ilahi nemətin şükrünü layiqincə yerinə yetirmədi və elə ki peyğəmbərimizin dediyi kimi namaz üstündə Allahla həm söhbət olduğu, danışdığı halda o Abdurrahman ibn Mulcam ibn Mulcam lanatullah aleyhin zərbəsi nəticəsində həzrət yaralandıqda fustu vara bilkaaba Andola Kəbənin Allahına mən fəizə çatdım deyə peyğəmbərimizin dediyi gün elə o gün bugündür deyə söylədi. Allahdan diləyək Allah bu qədər gecələrin hörmətinə bizi vilayət Əli ibn Əbi Talib aləyhissalamdan bir an, bir göz qırpın belə ayırı salmasın. Dünyada Əhləbeytə aləyhissalamların başda Müminlərin əmiri, Mövlal-Muvahhidin vəl-Muttəqin Əleyhissəlamın ziyarətini, üğvada da onların şəfaətini bizə nəsib eləsin. Allah tutduğumuz orucuları, etdiyimiz duaları, qıldığımız namazları, oxuduğumuz Qur'anı ali dərəcədə bizdən qəbul eləsin. Amin ya Rəbb eləmi.